zaman çıxışları gündəmdə böyük səs-küyə səbəb olan Hadır Əcəbli uzun zamandan sonra sükutu yenidən pozub. Millət vəkili özünü məşğulluqla bağlı maraqlı fikirlər səsləndirib. Onun dediklərini təqdim edirik. Özünə məşğulluq deyilən siyasət var. Mətbuatda yazdılar. 3 il bundan qabaq Hadır Əcəbli dedi ünvanlı yardım əvəzinə vətəndaşlara qoyun alıb verək. Görün mənim nə qədər mütərəqqi, dünyavi fikirlərimi dərk etməməkdən yaxud lağa qoymaq üçün yanlış yerə yozdular. İndi nəyə gəlib çıxdıq? Özünə məşğulluğa. Nədir bu? Əl ayağı üstündə olan, sağ salamat adama niyə pul verək ki, get xərclə? Deyirik ki, gəl sənə təsərrüfat yaradaq, o malı da sənə bağışlayaq. Bu yardım 7000 ailəyə verilib. Təsəvvür edin, millərlə ailəyə həmin yardım edilir. İkisinə də problem yaranır, nöqsan olur. Məsələn, 20 dənə qoyun verirlər. Deyir, bunun ikisi doğan deyil. Mətbuata çıxır, ora-bura yazılır. Əlbəttə, mən də razıyam, ola bilər elə nöqsan olsun. Amma bu o demək deyil ki, pis ideyadır. Axı 7000 ailə bunu alacaq. 7000 ailə ilə bağlı görülən işi 2 nəfər qaralayır. İndi o adamın xeyrini Allah kəsib, onun içində naşükürlük var. 20 qoyun almışsan, onun ikisi belə çıxıb da, sən bunun üçün qırğın sal, bütün mətbuata çıx. Biz o boyda işi niyə kölgə altına alaq?